Salam, sabahınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizi və 26 mart tarixini yaşayırıq. Elə bu tarixdən etibarən baş verən hadisələrə nəzər salacağıq. Elə bugün də əli dolu gəlmişik, missiyamızı yerinə yetirəcəyik. Günün ən aktual mövzularını sujet formasında sizə təqdim edəcəyik və bir sıra məlumatlardan, daha doğrusu məlumatları sizə çatdırmağa çalışacağıq. Sabahınız xeyirli olsun, əzizim vətənlər. Hər birinizi bir yaz səhərində salamlayırıq. Sizə xoş əhval ruhiyyə arzuluyuruq və artıq bugün Novruz tətilinin sonuncu gününü yaşayırıq. Və sizə elə yeri gəlmişkən havalar da xoş keçir. Nəhayət ki, bugün son gündə olsa, bu tətilin son günündə də olsa, biz havanın daha çox belə yaz abu havasına uyğun olduğunu müşahidə edəcək. Çünki sinoptiklər də vurğuluyurlar ki, gün ərzində 16-17 dərəcə isti müşahidə olunacaq. Odur ki, gününüzdən faydalanın, amma səhər açılıbsa, mütləq şəkildə telesəhəri izləməlisiniz ki, məlumatlı olasınız. Bu iki saat ərzində də biz sizinlə olacaq, bir-birinə maraqlı mövzular barədə sizə agah eləyəcək. Mövzularımız isə fərqlidir. Bax, yeri gəlmişkən, ötən gün yer kürəsində magnit qasırqası baş vermişdi. Ümumiyyətlə, magnit qasırqasının fəsadları nədir, bizə necə təsir göstərir, bu barədə danışacaq. Fast foodla qidalananlar, son zamanlar istər-istəməz bəzilərimiz çalışırıq ki, tez bazar nəsə əlimizin altında tapdıq, yedik, amma bu bizim orqanizmimizə ziyandır. Elə bu barədə də söhbət açacaq. Digər mövzularımız da var ki, sosial media gündəliyində olanlara, texnoloji aləmdə olan yeniliklərə nəzər salacaq. Amma bugün 26 mart tarixini yaşayırıq. Bəli, bugün 26 mart tarixini yaşayırıq və dostlar, təqvimə nəzər salacaq. Fərqli illərin bu günü hansı hadisələr yaşanıb? Tarizən, pedagog, xalq artisti Əhməd Bakıxanovun xatirə günüdür. O, 1892-ci il sentyabrın 5-də dünyaya göz açıb. Azərbaycan Dövlət Konservatoriyasında dərs deyib. Radio və televiziya xalq çalğı alətləri ansamblının təşkilatçısı və rəhbəri olub. Azərbaycan ritmik muğamları, muğam, mahnı, rəng əsərlərinin müəllifidir. Ansamblın tərkibinə bas, tar, saz, ud, kanon, qoşa nağara, həmçinin qaboy və fortepianonu məhz o daxil edib. Məşhur opera müğənnisi, xalq artisti Fatma Muxtarova 1893-cü il martın 26-sında Cənubi Azərbaycanın Urmiya şəhərində doğulub. Saratov konservatoriyasında təhsil alıb. Moskva, Saratov, Sankt-Peterburq, Kiyev, Xarkov, Odessa və digər şəhərlərin opera teatrlarında oxuyub. Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olub. Bənzərsiz Carmen adı ilə tanınan Fatma Muxtarova qüvvətli mezzo-soprano səsin sahibi idi və bu cür səs üçün yazılan çətin partiyaların öhdəsindən çox gözəl gəlirdi. Görkəmli xanəndə Yavər Kələntərli 1902-ci il martın 26-sında Şamaxıda doğulub. Muğam, təsnif və Azərbaycan xalq mahnılarının mahir ifaçısıydı. Müxtəlif illərdə Azərbaycan radiosunun və Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olub. Leyli və Məcnun, Əsli və Kərəm, Şah İsmail və digər operalarda əsas partiyaları ifa edib. Görkəmli aktyor, xalq artisti Ələsgər Ələkbərov 1910-cu ildə dünyaya gəlib. 1927-1930-cu illərdə Bakıdakı teatr texnikumunda təhsil alıb. Sonra Bakı Türk İşçi Teatrında bir neçə il Tbilisi və Gəncə teatrlarında çalışıb. 1933-cü ildən Akademik Dram Teatrında işləməyə başlayıb. Şah, Zeyir, Aydın, Fərhad, Vaqif, Otello və digər yadda qalan obrazlar yaradıb. Aktyor həm də bir sıra filmlərdə rol alıb. Azərbaycan kinosunda Rüstəm Kişi, Fətəli Xan kimi obrazları canlandırıb. Lətif, Almaz, Kəndlilər, Leyli və Məcnun Uzaq Sahillərdə filmlərində rollar alıb. Yazıcı, dramaturq Sabit Rəhman 1910-cu ildə anadan olub. Ədəbi fəaliyyətə 1926-1927-ci illərdə Molla Nəsrəddin jurnalında dərc etdiyi fleytonlarla başlayıb. İlk hekayələr toplusu 1931-ci ildə dərc olunub. Bir çox hekayə və piyesin müəllifidir. Sabit Rəhman Azərbaycan komediyasının görkəmli nümayəndələrindən biridir. O, məşhur Arşın Malalan və Olmasın Bu Olsun, Köroğlu, Əhməd Haradadı filmlərinin, Ulduz Musiqi Sigli komediyasının ssenarilərinin 7 Gözəl baletinin librettosunun müəllifidir.
Futbol tarixində heykəli olan, şərəfinə stadion adlandırılan yeganə qızıl fit sahibi Azərbaycanlı hakim Tofiq Bəhrəmovun xatirə günüdür. 1925-ci ildə dünyaya gəlib. 1966-cı ildə İngiltərədə keçirilən Dünya Kubokunun finalında 98 min tamaşaçının toplandığı Wembley stadionunda İngiltərə milli futbol komandasının lehinə verdiyi qərar dünya futbol tarixinin ən mübahisəli epizodlarından sayılır. Dünya musiqi tarixinin ən görkəmli simalarından biri Ludwig van Beethoven'in xatirə günüdür. Avropa klassik musiqisində klassizmdən romantizmə keçid dövrünün nümayəndəsi olan Beethoven özündən sonra gələn bəstəkarlar nəslinin formalaşmasında misilsiz rol oynayıb. 20 yaşlarından etibarən eşitmə qabiliyyətini tədricən, sonralarsa tamamilə itirməsinə baxmayaraq, bu onun klassik musiqinin ən möhtəşəm əsərlərini yaratmasına mane olmayıb. Əziz tamaşaçılar, biz davam edirik və bir çox tamaşaçılarımızın səbirsizliklə gözlədiyi bürclərdən danışacağıq. Bəzən günümüzü elə bu bürclərə uyğun da qururuq. Düzdür, indi bəzilərimiz bizim kimi oradan daha çox pozitivi götürməyə çalışır. Amma bürclər həm də bizim xarakterimizə təsir göstərir. Müəyyən bir ümumi xarakteristikamıza haradasa təsir göstərir. Və geri gəlmişkən elə bu sabah çox maraqlı bir məqalə qarşıma çıxdı. Astroloqlar yalan danışan bürcləri açıqlayırlar ki, bu bürclər, yəni bir anın içində lazım gələrsə, işlərinə gələrsə yalan danışa bilərlər. Və artıq yalan danışma bəzən onlarda bir vərdiş halına gəlib çıxır. Burada əkizlər bürcü var ki, deyir, əkizlər bürcü mövcud şəraitə görə dəyişirlər. Buna görə də o reallığı təhrif etməyə qabiliyyətinə malikdir və Merkuri tərəfindən idarə olan əkizlər anında yalan söyləyə bilirlər. Yəni elə işlərinə gəlirsə yalan deyəcəklər, anında bunu uyduracaqlar. Əqrəb bürcləri ən yaxşı yalan danışanlar arasında liderləri elə əqrəblərdir. Əqrəbin qeyri-adi yalan danışma qabiliyyəti hisslərini gizlətməkdən mahir olmaqlarından irəli gəlir və əqrəb yalandan həzz alır. Yəni, hər hansı bir yalan danışarkən ondan hətta belə həzz ala bilir əqrəb bürcləri. Oğlaqlardır və sonuncu və onlar deyir ki, hər şey olduğu kimi oğlaqlar yalana da ciddi yanaşırlar. Yəni, danışdıqları yalana o qədər özləri inanırlar ki, sanırlar ki, bu artıq bir həqiqətdir və yalan danışma sürətli ağıl və özünə inam tələb eləyir ki, bu da oğlaqlarda elə var. Əziz tamaşaçılar, bu arada bunu biz demirik, bunu astroloqlar deyirlər və əlbəttə ki, doğru olanı da var, bəlkə yanlış olanı da var. Çünki bəzən verilən proqnozların doğru və yaxud da yalan olması müzakirə obyekti də ola bilir. Və biz sizə bürclər rubrikasını təqdim edəcəyik, fərqli bürc altında doğulanları görəsən gün ərzində nələr gözləyir. Qoç, astroloji göstəricilər işlərinizin rəvan gedəcəyinə işarə edir. Hətta cəhd etdiyiniz təqdirdə maddi durumunuz da yaxşılaşa bilər. Nardan sonra səfərə çıxma fikrinizi reallaşdırın. Buğa, əbəs yerə risk etməyin. Çalışın ki, ünsiyyətdə olduğunuz insanlarla münasibətləri qoruyasız. Günorta saatlarından sonra işgüzarlığınızı artırın. Əkizlər, üzləşdiyiniz adamların əksəriyyəti övqatınızı yüksəldəcək. Sövdələşmələr üçün də səmrəli vaxtda bu fürsətdən yararlanın. Xərçəng, ilk növbədə səhətinizi qorumalısınız. Qlobal işlərin həllini, eləcə də səfər planlarını mümkün qədər təxirə salın. Onlardan heç biri sağlamlığınız qədər önəmli deyil. Şir, yeni işgüzar əlaqələrə start vermək üçün ulduzlar əlverişli şərait vəd edir. Odur ki, bütün səylərinizi birləşdirməlisiniz. Günün ikinci yarısında şanslı məqamlar yaşayacaqsınız. Qız, böyük dəyişiklər astanasındasınız. Qətiyyən tərəddüd etməyin. Nə qədər cəsarətli olsanız, işləriniz də bir o qədər uğurlu alınacaq. Tərəzi, fəaliyyət və şəxsi işlər üçün uğurlu vaxtı. İnsanlara qarşı unutqanlığınızı dəf edin. Axşam saatlarında istirahətə daha çox vaxt ayırmağa çalışın. Əqrəb, səhər saatlarında əsəblərinizi cilovlaya bilsəz, günün qalan müddətində ovqatınız xoş olacaq. Mühüm adamlara baş çəkin ki, lazımi məqamlarda sizə dəstək olsunlar.
Oxatan, qarşınızda duran vəzifələrin çoxluğu sizi yoracaq. Lakin nəticənin uğurlu olacağını nəzərə alıb pasivləşməməlisiniz. Oğlan, səhər saatlarından başlayaraq qarşılıqlı münasibətlər zəminində həmçinin işgüzar tövbələşmələrdə vəziyyətiniz ürəyinizcə olacaq. Yeni təkliflər də göstərilir. Dolça, enerjinizin azaldığı bir vaxtda özünüzü ələ almağa çalışın. Fikirlərinizi başa düşən adamları axtarın. Ətrafınızda bu cür insanlar az deyil. Balıqlar, hansısa böyük bir işinizi həyata keçirmək üçün şans qazanacaqsınız. Bununla yanaşı perspektivli görüş və maddi gəlir də mümkündür. Əziz tamaşaçılar, elə bu günlərdə yer kürəsində güclü maqnit qasırğasının müşahidə edildiyi bildirilir. Günəşin fəallığı ilə əlaqədar Azərbaycanda da tez-tez maqnit qasırğaları müşahidə edilməkdədir. Kimisinin səhhətinə bəzən mənfi təsir göstərir, kimisi də bu baş ağrı ilə müşahidə olunur. Amma hal-hazırda bütün dünyada belə bir problem varmı? Var və əsas müzakirə mövzularından birinə də çevrilib. Maraqlıdır ki, görəsən məhz bu maqnit qasırğasının ölkəmizə təsiri varmı? Təsiri varsa, hansı səviyyədədir? Elə bu mövzunu da araşdırmışıq. Yeri gəlmişkən, elə Şamaxı Astrofizika Rəsədxanasından da bildirilib ki, ayın 20-sindən etibarən ölkəmizdə maqnit qasırğası müşahidə olunur. Yəni, günəş çox aktivləşib, son dövrlərinə görə çox aktivləşib və burada da artıq həmkarım da vurguladığı kimi baş ağrıları, sinir ağrıları, daha sonra oynaq ağrıları olur, müşahidə olunur. Yəni, bu meteo həssas insanlara təsir göstərir. Və maqnit qasırğasından ümumiyyətlə qoruna bilərikmi? Bunun fəsadları necədir? Elə bunu da əməkdaşlarımız araşdırıb. Gəlin izləyək. Yer kürəsində güclü maqnit qasırğasının olması barədə Rusiyanın Tətbiqi Geofizika İnstitutunun Kosmik Hava Durumu Monitoringindən bildirilib. Yerin maqnit sahəsindəki yayılmanın ən yüksək səviyyə çatdığı qeyd olunur. Şamaxı Astrofizika Rəsədxanasından isə bildirilir ki, günəşin fəallığı ilə əlaqədar Azərbaycanda da tez-tez maqnit qasırğaları müşahidə olunur və bu hal davam edir. 20 mart tarixindən etibarən davamlı olaraq geomaqnit qasırğaları müşahidə edirik və 23 mart tarixində isə 36-15 regionu ilə bağlı olan 36-14 regionunda da ardıcıl olaraq X1 sinifli alışma baş vermişdir ki, həmin bu alışmalar çox böyük sürətlə hərəkət edən taş kütlə atılmasına səbəb olmuşdur və nəticədə adətən biz taş kütlə atılmalarının təsirinin yerdə 2-3 gün ərzində hiss edirdiksə, bu dəfə bir sutka sonra artıq yerdə 4 sinifli, yəni şiddətli geomaqnit qasırğası qeydə alınmışdır. Maqnit qasırğaları əksər insanlara mənfi təsir göstərir. Baş ağrıları, ürək damar, təzyiq xəstələri bu ərəfələrdə daha çox çətinlik çəkirlər. Ciddi sağlamlıq problemi yaşayanlardan həkimə müraciət etmələri tövsiyə olunur. Maqnit qasırğaları zamanı ən çox ürək damar sistemi xəstəlikləri olan insanlar, yüksək təzyiq olan insanlar və sinir xəstəlikləri olan insanlar narahatçılıqlar hiss edirlər. Əslində, təbiətdə hər zaman belə hadisələr baş verir və əgər xüsusi bir narahatlıq hiss edirlərsə, o zaman daha çox havaya çıxmamaq məsləhət görülür və daha çox su içmək məsləhət görülür. Maqnit dalğaları daha çox sinir hücərlərinə təsir edir və təzyiq yüksəlməsinə, müxtəlif oynaqlarda ağrılara, baş ağrılarına, yuxu pozğunluğuna səbəb ola bilir. Bu zaman xüsusən təzyiq dərmanı istifadə edən, ürək damar xəstəliklərinə bağlı dərmanı istifadə edən insanlar həkimlərlə məsləhətləşməlidir. Yüksək səviyyəli maqnit qasırğasının rabitə sisteminə də ciddi təsiri gözlənilir. Peyk və radiotezlik naviqasiyasında bir neçə saatlıq fasilələrin yaranma ehtimalı var. Günnar İlqarqızı, Zaur Həşimov, Tele Səhər. Elə hazırda da biz itmiş mobil telefonlardan danışacaq. Bəzən olur ki, görüşdə oluruq, hər arasında bir yerə gedirik və mobil telefonumuzu unuduruq. Daha sonra həmin yerə qayıdanda onu tapa bilmirik. Bəs bu hallarda itmiş mobil telefonlarımızı necə tapa bilərik? Elə bununla bağlı, bax, burada bir sıra variantlar təqdim olunur. Məsəl üçün, e-mail kodu ilə tapmaq olar ki, müasir telefonlarda, müasir smartfonlarda bunu çox gözəl, rahat şəkildə müşahidə etmək olur. Bəli, və əsasən də ikinci, üçüncü əl telefonlarda bəzən bu e-mail kodu məsələsi də problem olur. Bir çoxları bu kodu yadda saxlaya bilmir, unudur. Amma əsas vacib məqamlardan
biri də elə məhz bu e-mail kodları və eyni zamanda da mütəxəssislər də bunun qısa yolunu bizə izah etməyə çalışıblar. Daha ətraflı əlbəttə ki, sujetimizi də izləsəz, məlumatınız olacaq. Vətəndaşlar arasında telefonu itən və ya oğurlananlara tez-tez rast gəlirik. Onlar belə hallarla üzləşdikdə nə edirlər? Şəhərdə sorğu keçirib sakinlərin fikirlərini öyrəndik. Məli, bunun sadə bir yolu var. Bizim bir cavan bir nəfər, bir uşaq itirmişdi telefonunu. 102-yə zəng elədi polisə, onlar ona kömək elədilər. Nə vasitəsindən kömək elədi? Yəni o e-mail vasitəsi ilə telefonun tapılması mümkündür. Gələcəkdə başqa hadisələrin qarşısını almaqdan ötürü vaxtında müraciət etmək lazımdır polisə. Çünki həmin telefondan cinayətkarlar başqa məqsədlər üçün istifadə edə bilərlər. Hə, o telefon tələb olan vaxtlarda məktəbdə deyəsən institutda çıxanda itmişdi. Yəni müraciət eləmişdim, bir nəticə ortaya çıxmadı. İtən telefonun tapılması üçün ilk lazım olan isə identifikasiya kodudur. Bu kod əsasən telefon qutusunun üstündə və yaxud akkumulyator bateriyasının alt hissəsində olur. Bundan başqa ulduz, DS06, DS nömrəsini yığmaqla öyrənmək mümkündür. Mobil cihaz etdikdə və yaxud oğurlandıqda bəzən onu tapmaq çox çətin olur. Çünki dələduzlar telefonu əldə etdikdən sonra onu hissələrə bölərək satırlar. Ekspertlər vətəndaşlara telefonları rəsmi qeydiyyatı olan mağazalardan almağa tövsiyə edirlər. Polisə də müraciət edəndə telefonunuzun e-mail kodu ilə müraciət etməlisiniz ki, axtarış zamanı sizin mobil telefonunuz, mobil cihazınız tapıldıqda eyniləşdirilmə ola bilsin və buna görə də tövsiyə edirəm ki, ikinci əl və ya e-mail kodunu bilmədiyiniz, e-mail kodu sizə şübhəli gələn, yoxlaya bilmədiyiniz mobil telefonları almayasınız. Xüsusilə də iOS əməliyyat sistemli telefonlarda mənim telefonumu axtar və ya mənim telefonumu, mənim cihazımı tap deyə funksiyalar var və bu proqramlar vasitəsilə siz öz mobil cihazlarının harada olduğunu izləyə bilərsiniz. Daxili İşlər Nazirliyindən isə bildirdilər ki, telefonu oğuranan vətəndaşlardan qurumun 102 qaynar xəttindən əlaqə saxlamaları tövsiyə olunur. Ələkbər Salih, Zaur Həşimov, Nuran Ələkbərli, Teleser. Əziz tamaşaçılar, bu Novruz günlərində, tətil günlərində biz bölgələrimizə ötən gündə danışdıq. Bölgələrimizə üz tutan insanlar yetərincədir və xüsusilə də Cənub bölgəsi hər zaman qonaqlı qaralı olur və Cənub bölgəsində də yetərincə görməli, gəzməli yerlər var. Və elə gələn turistlər də bu bölgəyə cəlb eləyən onun həm təbiətidir, həm gözəllikləridir, həm də burada olan tarixi məkanlardır. Və bu dəfə biz elə Masallı rayonunda yerləşən abidələrdən birindən danışacağıq. Bəli, söhbət İmamzadə türbəsindən gedir, hansı ki, məhz Hişkədərə kəndində yerləşir sözü gedən türbə və burada ümumiyyətlə həm tarixi abidələr, həm də türbələr çoxdur və bu türbə xüsusilə insanlar tərəfindən tanınır və bir inam da var ki, bura gəlib təmiz ürəklə Allaha dua edəndə qəbul olur, insanların inancıdır təbii ki və sözü gedən türbənin tarixi haqqında, həmin o abidənin tarixi haqqında da daha geniş bir sujet hazırlamışıq. Təklif edirəm ki, izləyək. İmamzadə türbəsinin inşa tarixi haqqında dəqiq məlumatı olmasa da, bütün arxiv sənədlərində türbə kimi qeyd olunub. Sakinlərin dediklərinə görə, burada dəfn olunan Nəzirə xanımın nəsil şəcərəsi 7-ci imam Musəyi Kazıma gedib çıxır. Fikrimi əsaslandırır demək istəyirəm ki, məsələn, Bakıda bir Beybət məscidi, sonra Nardarandakı ziyarətgah, bu onu göstərir ki, imam evladları təqib olunduğundan, bizim yerlərə pənah gətiriblər. Bəzi mənbələrdə bu türbədə 7-ci imam Musəyi Kazımın nəvəsi İbrahimin dəfn olunduğu qeyd edilib. Abidənin üzərinə vurulan lövhədə də bu fikirlər öz əksini tapır. Lakin yerli əhali buranı İbrahimin qızı Nəzirə xanımın adı ilə əlaqələndirir. Çox tədqiqatçılar bu abidəni 16-cı, bəzən də 15-ci, bəzən 14-cü əsrlə bağlayırlar. Bu, heç də doğru deyil. Səbəb nədir? Çünki 7-ci İmam Musəyi Kazım 805-ci ildə vəfat edib. Onun övladları da
Bu hadisədən sonra beləliklə Azərbaycana köç edib gəliblər. Bu ziyarətgah 9-10-cu əsr hadisələri ilə bağlıdır. Xalq arasında türbələrə, o cümlədən də Şiqədərətən kəndindəki bu müqəddəs İmamzadə türbəsinə inam etiqad böyükdür. Belə bir inam da var ki, kim əgər gəlib sidq ürəklə burada dualar edərsə, elədiyi niyyətlər və dualar Allah tərəfindən qəbul olar. Bura çox inanırlar İmamzadə deyə. Burada o səbəblər ki var, burada aşılanıb. Cəmat görür bunu, sonra inan çoxalır bura. Get gəl dəstəklə, maşınla gəlirlər bura. 2001-ci ildə bərpa olunan türbə 2003-cü ildə İmamzadə ziyarətgahı kimi qeydiyyata alınıb. Mədəni irsin qorunması, bərpası və inkişafı üzrə dövlət xidməti tərəfindən mühafizə olunur. Əziz tamaşaçılar, hər səhər elə demək olar ki, müxtəlif istiqamətlərdə xəbər təqdim edirik. Mədəniyyət xəbərlərinin yeri isə xüsusilə ayrıdır. Elə bu sabah da dünyada və ölkədə baş verən ən son mədəni proseslərdən sizi xəbərdar etməyə çalışacağıq. Bir məlumat var əlimdə, məsələn, Bakıda Türk xalqlarının geyim və zərgərlik mədəniyyəti sərgisinin keçirilməsi ilə bağlı. Hansı ki, Milli Xalça Muzeyində məhz belə bir sərgi təşkil olunub. Sərgidə Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Macaristan, Özbəkistan, Türkmənistan və Türkiyə xalqlarına aid geyimlər, həmçinin zərgərlik əşyaları nümayiş etdirilir. Sərgi çərçivəsində ustad dərsi və müəyyən mühazirələrin keçiriləcəyi də gözlənilir. Sözü gedən tədbirin də mart ayının 31-nə kimi davam edəcəyi gözlənilir. Yeri gəlmişkən elə Türk xalqları Böyük Britaniyada da bir araya gəliblər və Novruz bayramını qeyd eləyiblər və orada Türk xalqlarının məhz Novruz bayramında yerinə yetirdiyi adətlər, ənənələr, ayinlər hamısı icra olunub və bununla yanaşı elə tədbirdə həmçinin də Sarı Gəlin mahnısı səsləndirilib ki, bu bir daha elə Sarı Gəlin mahnısının məhz türklərə, azərbaycanlılara aid olduğunu nümayiş etdirir. Əziz tamaşaçılar, mədəniyyət aləmindən bəzi xəbərləri biz sizə çatdırdıq, amma digərlərini isə indi elə izləyib biləcəksiniz. Keramik qablar, forma gözəlliyi və nəfis naxışları ilə seçilən dolçalar, səhənglər, zərif kəlağaylar, incə yelpiklər, dəbilqə, qalxan kimi bədii silah nümunələri, xalq inancları ilə bağlı təqdim edilən eksponatlar və digər unikal sənət nümunələri. Azərbaycan Milli İncəsənət Muzeyində Salam Novruz adlı sərgidə muzeyin kolleksiyasından 80-ə yaxın eksponat nümayiş olunur. Sərgi məkanında ziyarətçiləri su, ot, yel və torpaq çərşənbələrinə, eləcə də Novruz bayramına həsr olunan 5 zal qarşılayır. Sərgidə həmçinin foto və video proyeksiya vasitəsilə Novruz ünsürləri görüntü və səs effektləri ilə canlandırılır, yaz mərasim nəğmələri folklor qruplarının ifasında səsləndirilir. Ekspozisiya aprelin 15-inə qədər ziyarətçilər üçün açıq olacaq. Böyük maraqla qarşılanan və hələ də davam edən sərgilərdən biri də Heydər Əliyev mərkəzindədir. İlmələrdə yaşayan İrs, Özbəkistan tikmələrinə səyahət adlı sərgidə çoxəsirlik tarixə və zəngin mədəni ənənələrə malik Özbəkistanın 140-dan çox dekorativ tətbiqi sənət nümunəsi təqdim olunur. Sərgi kişilərin milli geyiminin əsas elementi olan qızıl naxışlı çapanlar bölməsi, Daşkənd, Səmərqənd və Buxara kimi şəhərlərdə əl ilə işlənmiş əsasən gül və ulduz motivlərinin üstünlük təşkil etdiyi tikmə bölməsi, qədim ustaların gümüşdən, firuzə və qiymətli daşlardan hazırladıqları zərgərlik nümunələri də daxil olmaqla 5 bölmədən ibarətdir. Bakı sakinləri və paytaxtımızın qonaqları Heydər Əliyev mərkəzindəki sərgi ilə iyulun 1-nə dək tanış ola bilərlər. Milli Xalça Muzeyində isə sənətsevərlər Türk xalqlarının geyim və zərgərlik mədəniyyəti ilə tanış ola bilərlər. Sərgidə Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Macaristan, Özbəkistan, Türkiyə və Türkmənistana aid 100-dən çox ənənəvi qadın geyimi, həmçinin zərgərlik əşyaları nümayiş etdirilir.
Bu sənət nümunələri ziyarətçilərdə Türk xalqlarının özünə məxsus milli xüsusiyyətləri, adət-ənənələri, məskunlaşdıqları ərazinin təbii coğrafi şəraiti, düşüncə və həyat tərzi barədə zəngin təəssürat yaradır. Bununla yanaşı sərgidə Azərbaycan Milli Xalça Muzeyinin kolleksiyasından Gəncə, Qarabağ və digər bölgələrdə müxtəlif texnikalarda hazırlanan 19-cu əsrə aid zərif parçadan pərdə, toy adətlərini əks etdirən qadın aksesuarları, geyimləri nümayiş olunur. Qiymətli əsərlərin təqdim edildiyi sərgi 31 mart tarixinə dək davam edəcək. Məşhur Batman franşizasının yeni hissəsi Pingvin bədii filminin teaseri yayımlanıb. Spin-off 8 seriyadan ibarət olacaq. Warner Bros. Və DC studiyasının dünyaca məşhur ekran işi rejissor Matt Reeves'in Batman filminin davamı kimi çəkilib. Pingvinin əsas qəhrəmanı olan qəddar mənfi personajı isə Grimmdən tanınmayacaq qədər dəyişmiş aktyor Colin Farrell canlandırır. Rejissor Reeves və Farrell həm də ekran işinin icraçı prodüserləridir. Pingvin filminin yayımı bu ilin payızında nəzərdə tutulub. Bəzi sənətlər, bəzi peşələr var ki, təəssüflər olsun ki, unudulmaqdadır. Qədim sənət növlərindən söhbət gedir. Məncə elə Nərmin, çəkməçiliyi də biz buna aid eləyə bilərik hardasa. Amma bəzi sənətkarların sayəsində, Allah onlara can sağlığı versin, bugün bu möhtəşəm qədim sənətlərimiz yaşamaqdadır. Düzdür, həmin sənətkarları tapmaq da çox nadirən baş verir. Yeri gəlmişkən, mən bir dəfə bununla rastlaşmışam və bir ayaqqabı var idi ki, mən onu sırf onun hazırlanmasını istəyirdim. Amma demək olar ki, ölkədə çəkməçi tapa bilmədim. Bəli, demək olar ki, bəli, bərpası da deyilir. Bizə redaktorumuz müdaxilə edir ki, bərpasından söhbət ki, söhbət bərpasından getmir. Sıfırdan çəkmə yığmağa, sıfırdan ayaqqabı yığmağa. Və bu çəkməçini tapmaq həqiqətən də çox çətin bir məsələ oldu və mən də artıq öz bir arzumdan, niyyətimdən də vaz keçdim. Amma bizim elə sıradakı sujetimizin qəhrəmanı artıq nəsildən nəsilə ötürülür. Mən elə başa düşürəm ki, onlar da bu sənət yarım əsrdən artıqdır ki, çəkməçilik sənəti ilə məşğul olurlar. Nə gözəl, bu sənəti yaşanan insanlar var demək və bizim əməkdaşlarımız da elə bu mövzunu araşdırıb, həmin sənətkarla həm söhbət olublar. Və məncə bu sənətkarı siz mütləq tanımalısınız. ...51 ildir bu sənətdə. Mən peşə məktəbini qutarmışam Azərbaycanda. 69-da. Ondan bu vaxta can bu sənətlə məşğulam. Nə az, nə çox, yarım əsrdən də artıq müddət ərzində özünü çəkməçi sənətinə həsr edən Arif Ağatalıbov bu peşənin ərə də asan olmadığını deyir. Amma iynə sapından tutmuş ayaqqabının tam ərsəyə gəlməsinə qədər zəhmət və səbir tələb edən sənət nə qədər çətin görünsə də bir o qədər də maraqlıdır. Biz qəlbi hazır vəziyyətdə veririk, orada üz tikən bizdə, onların adı Zakitovşikdir. Onlar hansı modeli istəyirsən, o modeli çıxardır üçün fahiş verirlər də. Batinqadır, sapaşqıdır, makasindir. O, şimdi nə oldu da biz onun əsasında eləyirik biz. Bu, həyata gəlir. A, bu, həyata gəlmək üçün hesab elə ki, bu, necə deyərlər, rəssam ağ kağızdan başlayıb, axırda öz əsərinə baxanda ləzzət almalıdır. Çəkməçilik sənətinin bir neçə mərhələsi var. Çoxları elə bilir ki, ayaqqabı təmiri ilə pinəçilər məşğul olur. Amma pinəçilik ayaqqabının alt hissəsinin saplarının bir-birinə pinə edən, yəni birləşdirəndir. Elə adını da həmin sözdən götürüb. Pinəçilər isə bir müddət sonra daha da təkmilləşərək çəkməç olur. Nəsillərdən nəsillərə ötürülən bu peşənin sahiblərinin vaxtı ilə Bakının az qala hər küçəsində bir dükanı vardı. Son illər isə paytaxt ərazisində pinəçi, çəkməçi tapmaq müşkülə çevrilib. Sənətə kəm baxanlar da çoxdur. Bilirsən, hələ bilirlər ki, kim gəldi bu sənətlə məşğul ola bilər. Yox, atam, bu sənətin üzərində işləmək lazımdır. Burada hər şey var burada. Matematika da var, fizika da var, məndən anatomiya da var. Milli geyimlərimizin tarixinə nəzər salsaq görərik ki, qədimdə insanlar əsasən çarıq və çust ayaq geyimlərindən istifadə ediblər. Çəkməçi Arif Babanın işlədiyi yerin darısqal olmasına baxmayaraq, bura sanki qədim dövrün ayaqqabılarından ibarət kiçik muzeyə bənziyir.
Her sənətkar öz elədiyi işdən həzz almalıdır. Bilirsən, əyəm onu siz sevə-sevə, biz öz balığın kimi, öz belə ən yaxının kimi onlarla rəftar eləndə, o sənə hər şeyi verir. Mən istədim ki, bizim bu cavanlar, bu sənətə yiyələnsinlər. Ona görə də bu sənətə yiyələnmək üçün peşə məktəbləri açılmalıdır ki, yönəldik. Bəli, xoşbəxtlik həm də yiyələndiyimiz peşənin öhdəsindən məharətlə gəlməkdə, işimizi sevərək görməkdədir. Ən gözəl nəticə isə zəhmətimizin bəhrəsinin şahidi olmaqdır. Rauf Məmmədov, Tahir Əliyev, TV-Səhər. Zamanımız, dövrümüz o qədər belə bizi hərəkətə vadar eləyir ki və bəzən görürük ki, gün ərzində bizə zaman çatmır ki, gedək evdə bir xörək bişirək, bir sağlam qidaya üstünlük verək və biz bu anda da çalışırıq ki, bax, xüsusilə də işləyən insanlar bunu eləyirlər. Günorta yeməyinə, nahara, qaçırlar tez bir fast food yiyim, naharımı eləyim və s. Amma bu fast foodlar bizim orqanizmimizə ziyandır. Biz hamımız bu barədə bilirik, hamımız bu barədə məlumatlıyıq. Amma daha sonra hansı fəsadlara gətirdi? Elə ən elementar bir məqamı vurğulamaq olar ki, artıq çəki. Fastfoodlar rahat şəkildə, mütəmadi fastfood yiyən insanlar artıq çəki ilə üzləşirlər. Biz bu fastfoodlar daha çox bizə xaricdən gəlir. Amma indi bizim əməkdaşımız bir müəyyən bir araşdırma aparıb və araşdırmasında da vurğuluyor ki, milli fastfoodlarımız da sən demə var və bunlar sırasında kətə, qutab, pirajki bu kimi yəni təamlarımız daxildir. Düzdür, mən burada qutabın heç də fastfooda daxil olunmasının tərəfdarı deyiləm və deyir, iki dünya bir olsun, o fastfooddan heç bir zaman əl çəkən də deyiləm. Bəli, və əvvəl doğrudan gözəl bir ənənə var idi, əvvəllər. Yəni, evdə bir qazan qoyulardı, yemək bişirilərdi, hər kəs o qazandan yiyərdi. Amma bu qədər əlavə çeşidlər də yox idi, etiraf etməliyik. Amma bugünkü gündə təkcə bu bizdə olan bir problem, bizdə olan bir bəla deyil. Uşaqları da bugün bu fast fooddan kənarda saxlaya bilmirik. Bu sanki bir vərdişə çevrilib, yəni fast food olmasa uşaqlar sanki başqa bir yemək, qidalanma istəmirlər. Ayaq üstü nə olsa atışdırmalıdırlar və bu da istər-istəməz doğrudan da onların normal qidalanmamasına vəsilə olmuş olur. Amma buna necə qadağa etmək lazımdır? Belə bir şeyi qadağan etmək olarmı səncə yəni? Bəzi valideynlər əslində var ki, mən müasir valideynlər arasında görürəm ki, Şahiq, onlar övladlarına həqiqətən də fast foodları uzaq tuturlar. Bəlli bir yerə qədər saxlamaq olar. Bəlli bir yerə qədər, bəli, müəyyən bir yaşa qədər onu saxlaya bilirlər. Amma artıq yaş yəni ötdüyüdən sonra, yeni yetməlik dövrünə çatdıqdan sonra sən uşağa deyə bilmirsən ki, yox, yemə bunu. İndi müəyyən dərəcədə artıq mülayimləşmə gedir. İndi digər tərəfdən də əgər uşaqlıqdan artıq onu fast fooddan uzaq tutsa, bəlkə də böyüyəndən sonra ona bir fast foodlara qarşı bir marağı da olmayacaq. Bəlkə də bizim bugün bax belə hazırladığımız sujetlər, təqdim etdiyimiz mövzular fast foodla bağlı, bu qidalanma ilə bağlı. Bəlkə də onlar bunu dərk etdikdən sonra, az yaşlılar, bəlli bir zaman keçəndən sonra, ondan sonra bu fast foodlardan bir qədər kənar dura bilərlər. Çünki burada onun kifayət qədər zərərlərindən danışılır axı, təhlükəsindən danışılır bu qidaların. Mən məsəl üçün deyə bilərəm ki, xanımlar müəyyən bir yaş dövründən sonra artıq fast fooddan uzaq dururlar. Çünki artıq çəki almağa başlayırlar fast foodlardan və fikirləşirlər ki, yox da, yəni bu qədər də olmaz. Müəyyən, məsəl üçün mən özümə görə deyə bilərəm, fast fooda görə mən müəyyən bir limit qoymuşam özümə ki, ayda bir dəfədən artıq fast food yiyə bilmərəm. Yəni, dietada olmaq üçün? Bəli, dietada olmaq üçün və artıq gündəlik həyatımızı o fast foodu daxil etdiyidə artıq çəki alırıq, artıq çəki digər xəstəliklərə gətirib çıxardır. Yəni, bunun qarşısını almaq üçün. Yeri gəlmişkən, maraqlı bir mövzuya da toxundun əslində. Yəni, xanımlar daha çox arıqlamağa meyillidir sanki kişilərə nisbətən. Xanımların belə bir problemi var imiş. Bu əslində Azərbaycan bir reallığıdır. Bəli. Və bu istiqamətdə çox maraqlı bir sujet hazırlamışıq. Hansı ki, fast foodla qidalananlar nələrə diqqət etməlidir və hansı problemlərə yol aça bilər, daha ətraflı izləyək. Dönər, burger, hot-doglar, dürümlər və s. Son zamanlar xüsusilə də uşaqların ən çox sevdiyi qidalar sırasındadır. Əksər hallarda gənclərin də fast foodla qidalandığına şahid oluruq. Bəziləri tez bazar hazırlandığı üçün, bəziləri dadlı olduğundan,
Bir çoxu da hərdən damaq dadını dəyişmək üçün fast foodlarla qidalanmağa üstünlük verdiyini deyir. Bəzən dostlarıma əsasən onlar yeyir deyə mən də yeməli oluram. Bəzən isə öz zövqümə görə. Sosial şəbəkələrdə görəndə insan istəyir də yemək. Davamlı yox, həftədə ən az bir dəfə istifadə olunmalıdır məncə. İndinin özündə belə fast fooddan daha çox sağlam qidalar, evdə bişmiş ev yeməkləri daha dadlı gəlir. Tələbəyəm, başqa vətə təhsil alıram. Demək olar ki, həftədə 3 dəfə, 4 dəfə universitet çıxışında fast foodlardan istifadə edirik. Gündəlik həyatımızda istifadə etdiyimiz çox şeyin ziyanlı olduğunu bilirik. Yəni bunda fərqindəyik, amma yenə də istifadə edirik. Əslində bu qida növü bizim menyulara və qida rasionumuza əcnəbi ölkələrdən gəlib. Amma buna baxmayaraq öz milli fast foodlarımız da var. Məsələn, qutab, kətə, piraşqı kimi. Mütəxəssislər deyir ki, ümumiyyətlə fast foodların növündən asılı olmayaraq alıb tükətdiyimiz zaman müəyyən məqamlara diqqət yetirməliyik. Dünyada da ümumiyyətlə küçə qidaları, sürətli qidalama, ayaqüstü qidalamalarda qida etiketlərinin istifadə olması və onun bəlli bir təyin olmuş müddət çərçivəsində, təqribən bu 2 saatlıq, bəzi mənbələrdə, bəzi qidalarda isə 3 saatlıq müddətə qədər çəkə bilir ki, istehlak olunması tövsiyə olunan müddətdir. Və bu müddətdən sonra qalan qidalar artıq tərkibində dəyişiliyorlar, insan sağlığına zərər yetirə bilir. Kifayət qədər kalorili, bir o qədər ləzzətli olan bu qidaların tərkibində rəngləyici və digər kimyəvi maddələr də var. Bu isə insan orqanizminə mənfi təsir göstərir. Həkimlər deyir ki, gündəlik qida rasionuna saldığımız fast foodlar, mədə bağırsaq, hətta xərçəng kimi ciddi xəstəliklərə yol aça bilər. Bunlara birdən-birə, hər hansısa bir qidanın tamamən uzaqlaş deməyimiz mümkün deyil. Birdən-birə onun uzaqlaşmaq da onun bədəninə ciddi zərər vura bilir. Ona görə nə etmək lazımdır? Hissə-hissə, yavaş-yavaş, alışdıra-alışdıra bədəni bundan uzaqlaşdırmaq mümkündür. İlk başlarda bunu bir həftədə bir dəfəyə düşmək var, sonrakı mərhələdə ayda bir və zaten dediyimiz kimi aradakı interval artdıqca İstəmə həvəsi də azalmış olacaq. Xüsusilə də ailənin balaca üzvlərinin menyusundan fast foodları çıxartmaq tövsiyə olunur. Çünki bu qidalar uşaqlarda piyilləmə və digər xəstəliklərə gətirib çıxara bilər. Aydan Əliyeva, Emin Tağıyev, Nilofər Səlim, Teləsəhər. Tamaşaçılar, biz davam edirik və hazırda qalib olur rubrikasını sizə təqdim edəcəyik ki, sual səsləndirəcəyik və o sual əgər siz düzgün cavab versəz, artıq iştirakçı olacaqsınız. Daha sonra isə canlı efirdə səsləndirdiyimiz suala ona da düzgün cavab versəz. Elə qalib olub, bugün siz qalib olacaqsınız və səhv etmirəmsə, Baksinima kinoteatrlar şəbəkəsindən 2 nəfərli bilet əldə edə biləcəksiniz. Odur ki, sualımızı diqqətlə dinləyin. Valla elə sabah-sabah elə səhəri izləyib, 2 suala cavab verməklə rahat bir şəkildə hədiyə qazana bilərsiniz. Bu sizin özəlinizdədir. Suala gəlincə isə mən düşünmürəm ki, bu sual sizin üçün çox çətin ola bilər. Fətəli xan filmində Fətəli xan obrazını hansı aktyor canlandırıb? Sualı təkrarlayıram. Fətəli xan filmində Fətəli xan obrazını hansı aktyor canlandırıb? Və cavabı bilirsinizsə o zaman 012-537-03-75 sizin ixtiyarınızdadır. Zəng edirsiniz və öz cavabınızı səsləndirirsiniz dostlar. Və ipucu verə bilərik, yoxsa hələ tezdir? Yox, hələ tezdir mən düşünürəm. Nömrələri bir daha xatırladaq. 012-537-03-75 əgər əziz tamaşaçılar. Bizim efimizi izləmişsinizsə, onu da elə cavabını da biləcəksiniz. Fətəli xan filmində Fətəli xan obrazını hansı aksiyor canlandırıb? Siz bu suala cavab verin, biz isə növbəti materialımıza, növbəti sujetimizə keçid alacaq. Bu dəfə mətbəxtdən danışacaq. Görən Günel bu dəfə mətbəxtdə nələr hazırlayıb? Artıq düşünürəm ki, Günel keçib salatlara və bizə Sezar salatının hazırlanmasını təqdim eləyəcək. Adətən Sezar salatını ev şəraitində çox nadir hallarda yer gəlmişkən hazırlayırlar. Biz daha çox bunu restoranlarda, kafelarda yeməyə öyrəşmişik. Amma ev şəraitində biz Sezar salatını necə hazırlaya bilərik? Xüsusilə də bax bu Novruz bayramından sonra o yetərincə aş, daha sonra nə bilim dolma, şirniyyatlar yerindən sonra mən düşünürəm ki, elə artıq yüngül yeməklərə keçməyin tam zamanıdır. Gəlin görək, Sezar salatı ümumiyyətlə ev şəraitində necə hazırlanır? Sabahınız xeyir olsun, dəyərli telesəhərçilərimiz. Bu sabah da əgər xanımlarımız düşünürsə ki, axşam iftara nə hazırlasın, biz sizə kömək eləməyə gəlmişik. Biz Blumolda yerləşən Bay Şadi restoranındayıq və təbii ki, aşbazımız
Məhərrəm bəylə bərabər. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hoş gəlmişsiniz. Biz de çok sevindik sizin geldiğinizə. Çok sağ olun. İftar için hazırlıklarımızı sizinle birlikte yapacağız. Ve göre Məhərrəm bəy bu sabah bizim tamaşaçılarımız için ne hazırlayacak? Bugün biz Sezer salatası hazırlayacağız. Onun için de içeriklerini ben saymak istiyorum. Bir tane iceberg marulunun 1/4'ü, bir kişilik olarak söylüyorum yalnız. 4 parça tavuk filesi, yani tavuk sinesi, bir miktar tuz, çeri pomidor, parmesan peyniri ve gratin ekmek dediğimiz sunumlardan hazırlayacağız. Ela, Məhərrəm bəy, eğer ərzaqlarımız da gördüyümüz ki, hamısı hazırdırsa, biz başlayaq hazırlayaq. Evet, buyurun. Ve tamaşaçılarınızı təqdim edelim. Buyuraq. Doğradıktan sonra bunları bıçakla değil, elimizle doğrarsak hem daha lezzetli oluyor hem de karalama şansı çok düşük oluyor. 4'e böldük, görüyorsunuz. Özellikle bunu alırken de dikkat etmemiz gerekiyor. Burası kara olmadan, karalmamış iceberg'leri seçmemiz gerekiyor ki içerisinden siyahlıklar çıkmasın. Onun için böyle küçük parçalara bunları ayırıyoruz. Küçük olursa Sezar sosunun içerisinde onlar kayboluyor. Onun için biz iri iri doğruyoruz ki sezar sosu koyduktan sonra içerisinde yok olmasın. Sonra tavuk parçalarımız var. O tavuk parçalardan doğruyoruz böyle bu şekilde. Biraz çapraz doğruyoruz ki hem dekor olarak hem de salatamızın üzerine konuş şekilleri daha güzel olsun. Böyle 4 parçada böldük tavuğumuzu. Sonra çeri pomidorumuzu, yine 2 tane çeri pomidor. Aslında en rahat hazırlanan salatlardan evet, biri rahat, sayılır. Sezar evet. Salatı aynı zamanda da çoxunun sevebileceği, sevdiği bir salattır. Suharilerden koyuyoruz böyle bir miktar, fazla değil. Bu şekilde suharimizi koyduk. Kızartılmış. Kızartılmış, evet. Bir miktar tuz atıyoruz. Sonra sosumuzu ilave ediyoruz. Kaşıkla karıştırılmaması lazım, orijinali bu. Ben de kaşıkla karıştırmak istiyorum ama kaşık almayı unuttuğum en için elimle aslını profesyonel aşbazlar evet. Her salata hazırlayarken onu elle mutlaka yani bunun orijinalliğini biz kaçırmıyoruz evet. Ve orijinal olarak da bunu bu şekilde yapıyoruz. Sonra geliyoruz böyle tavuklarımızı diziyoruz. Güzel görünüşlü, eyni zamanda da inanıram ki dadı da ləzzətlidir. Biz təbii ki bunun dadına baxa bilmirik, təəssüf edirik. Dadına baxa bilmədiyimiz üçün təbii ki oruç duğay olduğu üçün inşallah hər kəs, Allah hər kəsin orucunu, niyyətini qəbul eləsin. Biz də hər zaman süfrələrimiz bax belə doluruz, bərəkətli olsun. Məhərrəm bəy, çox sağ olun, sizə təşəkkür edirik. Biz təşəkkür edirik. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirik, gerçəkdən gəldiniz, əziyyət çəkdiniz. Biz də çox mutlu etdiniz. Çox sağ olun. İnşallah Ramazandan sonra da sizi bəkliyoruz, misafirimiz olaraq. Təşəkkürlər. Biz təşəkkür edirik. Təbii ki, biz Teli Səhər tamaşaçıları ilə sağollaşırıq. Dəyərli dostlar, bizi izləməyə davam edin. Əziz tamaşaçılar, Tele Səhəri izləyirsiniz. Biz davam edirik və hazırda yaz dəbindən danışacağıq. Hələ çöldə də yaz əhval-ruhiyyəsi hiss olunur, yaz havası hiss olunur və yazda nə dəbdədir? Yer gəlmişkən, ümumiyyətlə 2024-cü ili üçün Amerika Birləşmiş Ştatlarının rəng institutu Pantone şaftalı rəngini, çəhrayı və narıncının qarışığı olan, hətta onu şaftalı tükləri rəngi adlandırırlar. Bu rəngi seçib, amma burada müəyyən bir amillər də təsir göstərir ki, şaftalı daha barışıqçıl bir rəngdir, sakin. Sakitləşdirici rəngdir, yəni dünyada baş verənlərə müəyyən bir sülh rəmzi olaraq şaftalı rəngi seçilib. Amma bununla bərabər bu yaz biz nə geyinə bilərik? Yeri gəlmişkən deyirlər ki, dəri gödəkçələr, həmçinin eko çantalar və rəngli corablar şayək dəbdə olacaq. Və burada xüsusilə də 90-cı illərin dəbi geriyə qayıdır ki, 90-cı illərdə daha bol geyimlərə üstünlüyü verirdilər ki,
bu ildə elə eynən olacaq. Bundan da başqa biz adətən dəbdən danışanda nədənsə qadınlardan danışırıq. Yeri gəlmiş ki, qadınlar üçün qalstuklar artıq dəbə minəcək. Yəni biz tək kişilərdə deyil, qadınlarda da bunu görə biləcək. Amma kişilərə gəldiyidə isə ağ, qara, boz və mavi kimi neytral palitra çalarları bu ildə kişilər üçün dəbli olacaq. Odur ki, əziz kişilər, heç də qarderobunuzu dəyişməyə ehtiyac yoxdur. Bəli, elə insanlar var ki, geyim məsələsində çox çətinlik yaşayırlar. Ona görə də məhz bu məşhur şirkət sahiblərinə dairdir. Hansı ki, bir rəng seçirlər məsələn. Onlar deyirlər ki, biz geyim üzərində bu qədər vaxt itirməməliyik, vaxtımızı daha dəyərli şeylərə sərf etməliyik. Amma etiraf etməliyik ki, bugün elə belə deməyiblər ki, insanı geyiminə görə qarşılayıb, ağlına görə yola salırlar. Əslində, mən düşünürəm ki, sən məşhurlardan danışarkən burada məşhurken, burada adını da çəkə bilərik. Acından təbii söhbət gedir ki, hər zaman biz baxırıq ki, o qara rəydə geyinir. Bəzən düşünürsən ki, ümumiyyətlə, eyni tişörtdə gəzir də sanki. 100% və bunu dəyişmə fikri də yoxdur. Və onlar doğrudan da geyim üzərində bu qədər seçim etmək, vaxt itirməyi artıq bir zaman kimi hesab edirlər. Amma elə insanlar da var ki, geyimi 100 ölçü bir biçirlər və rəng məsələsindən tutmuş dəbə qədər uyğunlaşmağa çalışırlar. Bugün paytaxt mağazalarında da artıq biz demək olar ki, yaz, yay kolleksiyasına aid geyimləri görə bilirik və bu geyimlərin qiymətləri hansı səviyyədədir, endirimlər olacaqmı, olmayacaqmı və bu yaz, bu yay hansı geyimlər daha çox dəbdə olacaq? Azdan çoxdan həmkarın məlumat verdi, daha ətraflı sujet izləyək. Əksəriyyətimiz dəblə ayaqlaşmağı, bu sahədəki yenilikləri izləməyi çox sevirik. Hətta mütəmadi sosial şəbəkələrdə ilin mövsümlərin trendlərinə nəzər yetirir, öz qarderobumuzu fəslə uyğun dəyişirik. Yazda isə geyimlərimizdə daha əlavən rənglərə üstünlük verməyə çalışırıq. Tün rəngdən qaçıram, açıq rənglərə üstünlük verirəm. Amma bəzi hallarda modumu uyğun deyək ki, geyinməyə daha çox üstünü tuturam. İlin təzələndiyi və yeniləndiyi üçün daha göz açıcı, daha gözəl rənglər. Mavi ola bilər, təbiət yaşıllaşdığı üçün yaşıl ola bilər. Yazda demək olar ki, daha çox açıq rənglərə üstünlük verirəm. Çəhrayı, ağ. Artıq mağazalarda da yaz-yay kolleksiyası satışa çıxıb. Satıcılar deyir ki, hər yaz olduğu kimi bu mövsümdə də üstünlük daha çox açıq rənglərədir. Daha çox bu yazdan polo tişört modellərimizdən ən çox pololara üstünlük verilir. Tişörtlər az sayda olur. Rəng baxımı olaraq da nisbətən daha çox açıq mavi rənglərə daha çox üstünlük verilir. Tələbat onlaradır. Ən çox üstünlük verirlər klasik rənglərə, mavi, yaşıl da ola bilər, amma klasik. Yəni üstü dizaynsız, bəzəksiz. Modelyer dizayner Xəyalə Məsimova da iddia edir ki, əksər insanlar yaz fəslində tünd rəngli geyimlərdən qaçır. Müsahibimin sözlərinə görə iri ölçülü geyimlər bu ildə dəbdən düşməyəcək. 2024-cü ilin yaz aylarında açıq çəhrayı, şaftalı tonları, yaşıl tonlar üstünlüyü təşkil edəcək və xanımlarımızın qardrobunda yer alacaq. Bu rənglərdən əlavə olaraq parça seçimləri əsasən ipək, kətan və pambıqdan ibarət olacaq. Yaz aylarında üst geyimlərdən biri pencəklər olacaq. Pencəklər daha çox oversize olmalıdır və üzərimizdə hər hansısa bir konstruksiyanı bildirməməlidir. Bu rənglər daha çox qırmızı, yaşıl və baza rəngimiz olan qara və ağdan ibarət ola bilər. Geyimləri tamamlayan aksesuarlara gəldikdə, xüsusilə çanta seçimində əsasən kətan parçalara üstünlük veriləcək. Ayaqqabılardan isə babetlər və sandaletlər bu il daha çox istifadə ediləcək. Salatın Pir Muradova, Emin Tağıyev, Gülnar İlqarqızı, Teleşəhər. Əstəmaşaçılar, bir qədər öncə biz Qalibol rubrikasının sualını səsləndirmişdik və artıq bizim iştirakçımız var və bizə maraqlıdır. Görən o qalib ola biləcəkmə? Amma məncə suallarımız o qədər asandı ki, elə o da qalib olacaq. Hazırda qalib tamaşaçımız telefon xəttindədir. Sevil xanım olmalıdır, səhv etmirəmsə. Şayq artıq Sevil xanımı qalib etdi. Sevil xanım, sabahınız xeyirli olsun. Sabahınız xeyir. Gününüz aydın olsun. Təşəkkür edirik. Çox sağ olun. Sizlə bahəm. Əhvalınız, ruhiyyəniz necədir? Yaxşıdır, çox yaxşı. Haradan zəng etmişsiniz? Hələ ki, təhsil davam edir. Aha, haradan zəng etmişsiniz? Ucar rayonundan. Ucar?
Çox gözəl. Biz salam göndəririk Ucar rayonuna və sualımızı səsləndiririk. Fətəli xan filmində Fətəli xan obrazını hansı aktor canlandırıb? Ələskər Ələkbərov. Tamamilə doğrudur və bugün də onun siz artıq qalib hesab oluna bilərsiniz. İlk suala cavab vermişsiniz. İkinci sualımızı səsləndiririk. Məncə bu sualı çox rahat şəkildə tapacaqsınız cavabını. Qızıl fit sahibi olan azərbaycanlı futbol hakimi kimdir? Bəhram, Tofiq Bəhramov. Tamamilə doğrudur. Təbriklər. Azərbaycanlı futbol hakimi deyərkən ancaq Tofiq Bəhramov ilk ağla gəlir. Və biz sizi Sevil xanım təbrik edirik. Siz Park Sinema Kinoteatrlar şəbəkəsindən 2 nəfərli bilet əldə etdiniz. Rahat şəkildə getib istədiyiniz filmi də izləyə bilərsiniz. Və bizim əməkdaşlar da efirdən sonra sizlə əlaqə saxlayacaqlar. Narahat olmayın. Və dostlar, hazırda biz Azərbaycan televiziyasının qızıl fondunda qorunub saxlanılan bu ənənəni də pozmuruq. Bugün daha bir görüntü təqdim edəcəyik sizə. Uşaq ədəbiyyatının banisi Abdullah Şaiqin xatirəsi ilə bağlı olan görüntülərdir. Hansı ki, onun uşaqlarla görüşü eyni zamanda və bizim çox, belə deyək də, kifayət qədər dəyərli və Azərbaycan ədəbiyyatının xəzinəsi sayıla bilən Abdullah Şaiq və onun həqiqətən və 1955-ci ildə qeydə alınan görüntülərindən söhbət edir. Ümumiyyətlə, 50-ci illərə aid görüntülərdir, həyatının son illərini əhatə edən görüntülərdir. Gəlin, birlikdə izləyək. Bakıda Şaiqin imzasını daşıyan bir ünvan da var. Abdullah Şaiq adına kitabxana. Çoxları Şaiqin uşaq əsərləri ilə dil açmış, bədii ədəbiyyatla ilk dəfə bu əsərlər vasitəsilə tanış olmuşlar. Balacalar burada öz ilk peşəkar yazıcı babaları ilə görüşməyi çox sevirlər. Nizami Müzeyi. Şaiq ünvanı belə binaların hər birində yaşayır. Şaiqin kitabları. Şaiq öz qələm və sənət dostları arasında. Sənətlər və mükafatlar. Maksim Qorkinin imzaladığı yazıcı şəhadətnaməsi. Şaiqin şəxsi əşyaları. Şaiq imzasının üfüqləri tükənməzdir. Bu üfüqləri sabaha, gələcəyi uzadan bax bu ən yeni nəsillərin məhəbbətidir. Ünvan davam edir. Ünvan heç zaman tükənib qurtarmır. Çünki həqiqi sənətin, poeziyanın ünvanı əbədiyyətdir. Əziz tamaşaçılar, belə bizə ayrılan zaman artıq yekunlaşmaq üzrədir. Biz artıq 26 mart tarixini bugün yaşayırıq. Səhərimiz yeni açılıb, sizə xoş bir səhərlər arzulayırıq. Gününüzün gözəl keçməsini diləyirik. Yeri gəlmişkən, bugün hətta sinoptiklər bildiriblər ki, artıq nəhayət ki, biz bahar fəslini duya biləcəyik. 16-17 dərəcə isti müşahidə olunacaq. Odur ki, son istirahət günüdür. Məncə, bu son istirahət günündən faydalanmağınız gərəklidir. Son o enerjinizi toplayıb və yenidən işə başlamaq gərəklidir. Amma yeri gəlmişkən, bir məqamı da deyim ki, o qədər də çox çəkməyəcək də. Bir həftə 10 gün işləyəcək, yenidən sonra Ramazan bayramı ilə əlaqədar biz yenidən 5 gün evdə olacaq. Amma qarşıda olan bu bir həftədə bizi nələr gözləyir, tıxaclı yollar gözləyir, əsəbləşməyin.
əsəb keçirməyin, stres keçirməyin. Mən düşünürəm ki, artıq bugün axşamdan o tıxaclı yolları biz görəcəyik. Artıq onu hiss etmək mümkün olacaq. Bəli, rayonlarda istirahətdə olanlar və xüsusilə də Bakı-Sumqayıt yolunda o tıxacı biz hiss edəcəyik. Ona görə də işinizi ehtiyatlı tutun, biz yenə də sizə bu məlumatı vermiş olaq dostlar. Əsas odur, səbirli olun. Mütləq, bu vacib məsələlərdən biridir. Və biz sabah eyni vaxtda, eyni məkanda yenə də qarşınızda olacaq. Teləsəhər rəsmi bizim Instagram səhifəmizdə, sosial media hesablarımızdan bizi izləyə bilərsiniz, təqib edə bilərsiniz, fikirlərinizi yaza bilərsiniz. Eyni zamanda sizə maraqlı olan mövzuları da bizim üçün orada qeyd etsəz, biz də sevinərik. YouTube platforması üzərindən də Teləsəhərin məhz həftə ərzində yayımlanan ən maraqlı və ən fərqli sujetlərini də orada izləmə imkanınız olar dostlar. Əziz tamaşaçılar, sağ olun, salamat qalın, sabahlarınız xeyirli açılsın, sabah görüşmək ümidi ilə.